Al mektəbli ləvazimatlarının DSP Electronics'in sponsorluğuyla akşamdan akşama başladı. MTV'de akşam şovusu Mikail'ın təqdimatında akşamdan akşama. Qardaşlar instrumental ansamblı buradadırsa, demək ki, Mikail da buradadır, demək ki, MTV-də axşamdan axşama şousu başladı. Gəldim, gəldim deyərək yenə başlayıram. Dəyərli tamaşaçılar, axşamınız xeyir olsun. Mən dəyərli kollektivimizlə bərabər, operatorlar, rejissorlarla bərabər sizləri salamlayıram. Hər dəfə söyləyirəm ki, məni göstərən onlar da, görünən tərəf mənəm, görünməyən tərəf onlardır. Amma işin çoxunu da elə onlar görür, var olsunlar, söylüyorum, yorulmasınlar. 2 saatten çok verişimiz, yani 2 saat 15 dakika devam edecek bir verişimiz. Yine haftası 5 gün olduğu kimi bugün de baş tutacak. Kimler var Fərhad? Tabii ki bilirsiniz siz. Anonsları izleyen tamaşaçılarımız da bilirler. İzlemeyenler varsa ekrana balaca da yakın eyleşsinler. Çünkü güzel ifalar olacak. Elə ifalar olacak ki o ifalar dillər əzbəridir. İlk qonağımızı heç yubanmadan mən dəvət etmək istəyirəm ki, ilk qonağımız bu dəqiqə, yəni təyyarədən eniş edib, birbaşa hava limanından gəlib MTV-yə. Həqiqətən, hansı ki dünən, artıq məlumatlıyam, gecə saat 4-də qədər bir eşənliyi var imiş. Həmin eşənliyində 4-də qədər orada ifa edib. Və gözəl ifaları, populyar mahnıları və bugün də yorulmadan və bizi qırmadan həmişə böyük şərəflə biz dəvət edirik və bugün də o da bizi sevərək gəlib, tamaşaçıların sevgisindən belə deyək, o da böyük bir sevgi ilə gəlib ki, öz mahnılarını yenə Mikailin verilişində təqdim etsin. Hər kəsin sevimlisidir, mahnıları da dillər əzbəridir. Vəfa Şərifova. Buyursun öz mahnısı ilə. Xoş gəlib, səfa gətirib.
gel bedene, ya gel ya gel bedene. Ölere o yüreğim ben bana vermedin. Deme de bir kelime dene, ya gel ya gel bedene. Ölere o yüreğim ben bana vermedin. Deme de bir kelime dene, ya gel ya gel bedene. Ölere o yüreğim ben bana vermedin. Deme de bir kelime dene, ya gel ya gel. Min kəlmə xoş gəlmisən söyləyirik Vəfa. Təşəkkür edirəm. Axşamı xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mən bu mikrofonları dəyişim. Buyur, buyur. Xoş gördük. Axşamınız xeyir olsun. Çox yorğun gəlmişdim. Bayaq arxada görəndə uşaqlar deyir ki, belə yorğun efirə gələrlər. Deyirəm, söz vermişəm. Bu mənim həm sizə olan hörmətimdir, həm sənətim olan hörmətimdir ki, yəni söz verdiyim üçün mən istəmədim ki, bugün ləğv edeyim. Çünki böyük həvəslə hazırlaşmışdım. Özüm də çox istəyirdim gəlməyi. Çox şükür ki, buradayım. Çox şükür. Saat neçədə düşdün havalimanına? Haradasa 1-2 radələri belə düşmüşəm. Sonra da paltar, saç, qaça-qaçdan axır ki, gəldim, çatdım. Yəni, xanımlarda daha çox vaxt aparır bu. Həqiqətən, ən yorucu işlərimiz inanın ki, odur da. Yəni, toy bizi o qədər yormur. Bizi yoran yoldur, paltardır, hər gün o saç, makyajda oturmaq. Biz də həddən artıq yox. Paltar demişkən, heç bilmədən, mən bugün də qərara gəldim belə yeni, nə gözəl, şəkil də videoda partlayar. Az sonra çəkdirərik. Bəli. Bir daha, əzim, xoş gəlmişsən. Xoş gördük. Makiyajı belə deyək də, xanımlar müəyyən bir vaxt aparır. Müsahibələrinin birində, elə bizim televiziyada deyəsən, elə müsahibə vermişdin, ya bilmirəm digər, amma mən izlədim. Ki, bilmirəm, yadımda deyil. Deyəsən, elə bizdə idi, mağazin verişlərinin birində elə bir açıqlama verdin ki, həqiqətən, yəni bu belədir. Ki, söylədin ki, kənardan baxanda o qədər asan gəlir ki, getdi, oxudu, gəldi. Amma getdi, oxudu, gəldi deyil. Saatlarla hazırlıq var, saatlarla bunun. Bizim yol ən əsas problem, yəni ən böyük çətinliklərimiz bu işdə olan prodüserlər də, müğənnilər də, musiqiçilərimiz də çox gözəl bilirlər ki, ən çətin yoldur. Yol bizi çox yorur, təyyarə ilə məsələn Rusiyaya git, qayıt, orada gözləmələr var. Yəni, bunlar bizi həddindən artıq çox yorur. Yuxsuzluq özü də müğənnilərdə, indi aparıcılarda elədir ki, onlar danışırlar. Bəli, musiqiçilərdə elədir ki, bu alətlə, amma bu səslə ifa eləmək və mən bilirəm ki, özüm də canlı-canlı şahid olmuşum, daha çox canlı ifalara sən üstünlük verirsən ki, o toyda dayanmadan bir 2 saat, 3 saat ki, o canlı-canlı ifa eləmək, o da səs tələb eləyir, səsdə də güc tələb eləyir. Əgər yatmırsansa, o güc olmur. Yatmasan da oradan da çox çətindir. Mahnıları birə gerirsən, xatırlaya bilmirik. Bundan sonra hansı mahnını oxuyacaq? O qədər yorğun oluruq ki, xatırlaya bilmirik mahnıları həqiqətən də. Kənardan çox belə rəngyarəng, çox gözəl görünən bu sənətimiz əslində o qədər ağırdır, o qədər çətindir ki. Çətindir, bəli. Hə, doğrudan çətindir. Mənə bəzən deyirlər ki, Vəfa, evladın müğənni olsa qoyarsan, dürüm əlbəttə, mən icazə verərəm. Amma müğənni olarmı? Heç vaxt. Bu çətinliklərə o dözə bilməz. Biz çətinlikləri görə-görə gəlmişik. Bugün biz buna yenə də əzimdən, yenə də mübarizə aparırıq, yenə də qatlaşırıq. Amma mənim evladım, yəni, maşallah olsun da, indi çox şükür Allah bütün balaları qorusun, bütün balalar xoşbəxt olsun, yaxşı yaşasınlar. Yəni, yaxşı, rahat həyatın içində doğulubdur da. Ona görə mən inanmıram ki, rahat böyüyən insanlar belə sənəti seçib və onu davam elətdirib uğur əldə eləyə bilsinlər. Bu cür çətinliyi görmək. Bəli, bəli, sinə gələ bilməzlər. Bax, çətinliyi vurguladın, axı mən söylədim ki, şahid olmuşam elə illər öncə, elə birdən-birə, yəni birbaşa uğur qazamaq qeyri-mümkündür. Bunun, belə deyək, el dilində deyək də mağar toylarında görmüşsən, gedə saat 2-də, 3-də çıxmaq, səhər tezdəndən, burada bir prodüserimiz var, dəyəri dostum, mən Elvini salamlayıram. Bəli, çətindir, həqiqətən çətindir. Məsələn, bu Elvin də vaxt ayırır, gəlir, bax, toydan gəlmək, toydan gəlib səhər tezdən gedib atdan şəkil çəkdirmək, yəni hamısı iş tələb eləyir. Valla, nə vaxt başdan Elvin, yaxşı, bilmirəm, bugün atsız gəlir. Baxdım, gördüm, avtomobilindən gəlir, mən atla gözləyirdim. Elvin, xoş gəlmişsən, mənim dəyəri dostum. Var ol, təbii ki, az sonra digər qonaqlarımızı da dəvət edəcək ki, onların mahnıları da səslənəcək, burada canlı ifalarımız da mütləq ki, olacaq. Amma istəyirəm, Vəfadan yenə
bir ifanı eşidək. Popüler mahnılarından birini. Çünki mən anonsu yazanda da bax o cür ya. Dəyişdim ha anonsu göndərmişdim. Özür mən onu baxıb paylaşmağa heç cür vaxtım olmadı. Bir də gördüm ki Vəfa zəng edir ki, çünki Vəfa niyə ərk edir? Həqiqətən mən Vəfanı çox istəyirəm. İstədiyi belə ərki dedi. Mənə bir də gördüm o küsəyən bir formada deyir Mikail. Məni həvəsdən saldın Mikail. Özə həvəsim yoxdur. O dəqiqə Mikail zəng vurdu. Niyə həvəsin yox? Deyirəm bəs mən ən pis klipimi qoymuş sonra. Yox, pis klip deyil. İllər öncəki klipini. Çox köhnə klipimdir orada. Ona görə çox sağ olun. Dəyişdiyinizə görə də təşəkkür edirəm. Dəyişdi yenə efirədə yenisi. Yeni belə deyil. Bir klipindən, hansı klip idi o? Adamlardanam. Adamlardanam, bəli. Həmin növbətə qonaqlarımızı mən dəvət edeyim, daha sonra digər ifaları eşidək. Bəli, anonslardan artıq bəllidir, heç yubanmadan mən qonaqlarımızı dəvət edəcəm. Gəl, gəl, elə buradan gəl. Zeynəb, gəl. Zeynəb Həsəni, soyadımız da eyni, illərə söykənən dostumuz da var. Xoş gəlmişsən. Çox sağ olun, Mikail. Axşamın xeyri olsun. Hər kəs salamlıyorum, dəyərli musiqiçilərimizi və tamaşaçılarımızı və mənim əzizim Vəfanı salamlıyorum. Bugün hamı ağ qaradır. Başqa rəng hələ ki görünmür. Amma sözləşməmişik ya bugün. Valla, sözləşməmişik. Amma deyəsən, nəfəs pozacaq. Niyə? Pozsun, kimsə pozmaq. Al əlvan geyini, yoxsa. Nəsə oxşuyur. Oxşuyur. Oxşuyur, pozan oxşuyur. Oxşuyur. Onu bilmirəm, amma zamanımız var da, Vüsal, elədir mi? Elmir. Var. Odur ki, mən istəyirəm sən əyləşəsən, digər, artıq açıqlama verdin də nəfəs. Verdim. Bəli, əyləş, əyləş, bir daha xoş gəlmişsən. Gəl nəfəs, nəfəs deyirlər ki, ağ qaranı pozumu salsan. Gəl, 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 gəl. Səndən savayı elə mən özümdə hamı ağ-qara geyinib. Zeynəb dedi ki, nəfəs al-əlvanlığı ilə pozacaq bu ağ-qaranı. Amma hər halda da gözəldir də. Yəni, gözəl libastır. Özü də gözəldir, libası da gözəldir. Yox, özü heç də. Özü o deyil, görünən dağa bələtçi lazım deyil. Bugün, belə deyək də, bir cənnətə düşmüşəm də mən. Fəri, görün, nə gözəlcə. Gülür xəyyam. Buyur, nəfəs, xoş gəldin sən. Xoş gördük, salamlayıram Mikail sizi də, gözəl ansamblımızı da və bizə baxan dəyərli tamaşaçılar da salamlayıram. Əslində, mən bu verilişə gələndə Zeynəb gördü, dəyişdim əynimə, başqa geyim geyindim, sonra dəyişdim, yenə bu geyimdə qaldım. Deyir, həmişə ağ-qaranın içindən isə əlavə rəng atmaq lazımdır ki, həmişə ömrün əlavan keçsin, ona görə də yəqin ki, mənim də geyimimi bundan sayarsınız. Bəli, elə də saydıq və əyləşmirik. Nəfəsdən növbəti deyəndə ilk mahnısını eşidək. Səslənsin, mahnımız gəlsin. Elvin, buyur. Səsləndir görək. Həvəz yaxşı olsun. Buyur. Al bu mikrofonu.
ver. Teşekkürler. Nefes buyur, eyleş. Bugün dostlarımı dəvət etmişəm. Elə onlar da bir-birinə dostdurlar. Çünki mən zəng eləyəndə gərək bir tandem olsun, bir gözəl ortam olsun. Çünki biri digərindən əgər müsbət enerji hiss etmirsə, onu görmürsə, onda veriliş də belə deyək də duzsuz alınır. Ya da belə deyək də, yəni bunu... Bilirsiniz necə, həm elə ki, bir yaxınıq biz demək olar ki, görüşürük, həm bir-birimizlə uyumluğumuz var, həm də tamaşaçılar belə daha məncə qəbul eləyir. Səmimiyyət var çünki, hə, səmimiyyət var və bir-birimizdə yaşıdıq demək olar ki, ona görə biz özümüz də yaxşı oluruq verilişdə, tam necə sərbəst oluruq, yoxsa biraz fərqli olanda. Yəni uyğunluq olmayanda, yaxşı olmur. Onda verilişin dadı duzu olmur, verilişin baxımı olmur, əlahəzrət reyting var da. İndi bugün gör nə olacaq da. Gör nə olacaq bugün. Amma mən bugün tam əminliklə söyləyirəm ki, reyting də var. Verilişimizin dadı duzu da var, çünki həm vəfa ilə, həm nəfəslə, mənim əzizim Zeynəblə bu belə də olmalıdır. Qardaşlar instrumental ansamblı, mənim həqiqətən qardaşlarımdır, başda Fərhad Tufan olmaq şərti ilə. Var olsunlar hər biri və iki, nə qədər var? Zamanımız var. Zamanımız varsa, elə o zamanla bu fürsəti əldən verməyək, növbəti mahnını eşidək, daha sonra sponsorlardan danışarıq. Olar mı? Zeynəb, buyur əzizim, səhnə sənin. Bəli, elə bir mahnı ilə başlayırıq ki, bəli, bax, bunu deyir. İstəmirsə öpməsin. Daha doğrusu istəmiriksə öpməsin. Bu mahnını eşitməmişdim mən. Hə, yox, sən verilişini də oxumamışdım. Bu verilişdə ifa eləməmsən. Yox, amma elədim ifa. Bəli.
Əsas oldu ki, qismət oldu elədim. Qismət oldu. Zamanımız nə qədərdir dostlar? Sponsorlar haqqında hazırda məlumat verəcəm ki, Oyaldan danışacağıq. Oyalın təqdim etdiyi dəftərlər, bəli, hər dəfə vurğulayıram ki, dəftərlərin də üz qabığında Azərbaycanın işğaldan azad olmuş torpaqlarının adı var ki, qoy bizim balalarımız dərs keçərkən, hər dəfə yazı yazarkən bu haqda məlumatda olsunlar, patriotik ruhda böyüsünlər və eləcə də dəftərlərin səhifələrinə, vərəqlərinə toxunuşda oyal keyfiyyəti hiss olunur və damalar da bir-birinin üzərinə düşür ki, bizim balalarımız dərs yazarkən gözləri yorulmasın. Rəsim albomu haqqında da vurğulayacağım ki, Oyalın təqdim etdiyi rəsim albomu o qədər keyfiyyətlidir və vərəq o qədər qalındır ki, nə qədər yağlı flomaster olursa olsun, rəsim çəkərkən digər səhifədə onun əksi görünə bilməz. Yoxsa bizim vaxtda biz rəsim çəkirdik, bəlkə də rəssam ola bilərdik, amma həvəsdən düşürdük. Baxırdıq ki, digər vərəqdə də onun əksi var. Amma vərəq qalın olmalıdır və bu da Oyalın keyfiyyətindən xəbər verir. Təşəkkürlər Oyala. Digər sponsorumuz DSB-dir. Birisi DSB bir dünya brendidir. Elektrik məişət avadanlığı içərisində DSB bir nömrədir və artıq o dünya markası Azərbaycandadır. DSB Sədərə Ticarət Mərkəzi Şirniyyat Bazarı sıra 19-un girişi mağaza 162-163 ünvanındadır. Söylədiyim kimi elektrik məişət avadanlığının keyfiyyəti DSB-də bilinir və DSB-də həm topdan, həm də pərakəndə satış mümkündür. 070-777-0303 nömrəsi ilə əlaqə saxlayın və fürsəti əldən verməyin, çünki qiymətlər çox münasibdir. Digər təşəkkürüm şəxsən Hacı Mahir dostumadır, Mahir Meybel Salonundan təqdim olunan gözəl meybellər var ki, Eydər Əliyev bir ünvanında yerləşir, 050-634-88-09 nömrəsi də aktivdir, əlaqə saxlaya bilərsiniz. Təşəkkürlərimiz bu qədər və dəyəri tamaşaçılar, ekran vasitəsilə iki telefon nömrəsi görürsünüz, göstərsin bizim rejissorumuz və həmin telefon nömrəsi mobil operatordan siz SMS-lərinizi yolluyun, həmişə olduğu kimi mənim Mikayıl Gülədinoğlu da həmin SMS-ləri səsləndirim. Hazırda qısa reklam fasiləmiz var, reklamlardan dərhal sonra Vəfanın ifası ilə başlayacaq. Fırlana fırlana.
Teşekkürler. Teşekkürler. Ceyran'a bak Ceyran'a. Evvel ben deyirdim ki bu sözlerde mənə elə gəlirdi ki mən başqa mənadaymış. Səndə mən məkan mənasında deyirdim ki necə gedib heyrana bax heyrana. O düzgün deyir heyrana baxmaq olmaz. Sonradan bəlli oldu ki Cənubi Azərbaycanda heyran şəhəri var və bu sözlər ona görədir ki Ceyranla deyir ki ay Ceyranım gedək heyrana baxaq. Heyran şəhəri ona görə onun adını elə qoyublar ki şəhər o qədər gözəldir ki adı heyrandır. Bilmirdin ha? Mən bilmirdim bilsən ya. Bil. Bilirdim, bilmirdim. Vallahi bilmirdim. Hemen demiştim. Ama bana bilirsiniz necə dediler? Bana dediler ki, heyran orada parklara, böyle güzel yerlere heyran deyirlər. Hansı ki o görmeli, gedirsən bizde necə deyirlər? Gözel güşəli yerlere de belə. Heyran adlandırıblar. Ona göre o sözler. Mənə elə başa saldı. Ona göre mən orada gedək, baxaxıq, gedək bağa, heyran. Həm bağa gedək, həm gözəl mənzərəli yerlər gedək. Mən bu mənada bəzi sözləri yani orada da məntiq var. Dəyişmiş. Belə olsa da. Əgər, orada da parklara deyirlərsə heyran olar. Gözəl yerlərə şey deyirlər. Məsələn, necə deyirik, cənnət kimi yerdir. Onlar deyirlər ki, heyran, belə cənnət demirik, cənnət kimi gözəl yerdir. Onlar da heyran kimi istifadə edirlər o sözü. O zaman olsun, niyə də olmasın. Bəli, SMS-lər var ki, mən biraz bundan öncə vurguladım. Həmişə olduğu kimi yazan bizim tamaşaçılarımız var. Yazılan salam, Mikail müəllim, axşamınız xeyir, Bərdədən salam. Çox dəyərli, çox gözəl qonaqlarınız var. Vəfa Şərif oya da çoxlu oğları çox yazıb. Salamlarımızı göndərin. Sevilir, sevirəm onun mahnılarını. Salam, axşamınız xeyir, Mikail bəy. Sizə Ağdaşdan yazıram. Adım Dürdanədir və Vəfa xanımı çox sevirəm. Çox xahiş edirəm. Adamlardan mahnısını ifa etsin. Çox sevirəm o xanımı. Təşəkkürlər. Salam, axşamınız xeyir olsun. Mən sizə Mingəçevir şəhərindən baxıram. Adım Aynurdur. Nəfəsi çox istəyirəm. Ona mənim adımdan salam söyləyin. Nə olar? Söylədim. Aynur'un adından nəfəsə salamlar. Salam, axşamınız xeyir olsun. Sizi Kürdəmirin Topal Həsənli kəndindən narahat edirik. Narahat etmirsiniz. Axşamınız xeyir olsun. Dəyər aparıcımız qonaqlarınıza salamlar. Oğlum anarın ad gününü təbrik etməyinizi xahiş edirəm. Var olun. Salam, axşamınız xeyir olsun. Şəki rayonu Baş Göynük kəndindən Nuraddinov bayramdır. Hə, anarın ad günü Nuraddinov bayram təbrik edir. Axşamınız xeyir olsun. Mən sizə Zabrat qəsəbəsindən yazıram. Nəfəsi Zeynəbi nə yaxşı çağırmışsınız. Duet oxsalar şad olarıq. Duetiniz nəzərdə tutulub? Əlbəttə ki, bəli. Mütləq şəkildə. Salam, hörmətli Mikail bəy, sizi Rusiyadan salamlayırıq. İsa bəydi yazan qonaqlarını superdi. Təşəkkürlər. Təşəkkürlər. Salam, axşamınız xeyir, uğurlu olsun efiriniz. Əli Cəfərov, Sulu Çeşmə kəndindən hamınızı çox sevirəm. Başda nəfəs olmaqla çox gözəl və efirə yaraşan qonaqlarınız var. Təşəkkürlər. Bəli, digər SMS-ləri də səsləndirəcək, amma bir SMS-imiz də var ki, onu mən mütləq şəkildə səsləndirmək istəyirəm. Hazırda bizə Füzulinin Dilağarda kəndindən tamaşa edirlər. Bugün yazır ki, bizim Elvin Əlincə, bugün şəhid xalamoğlu, şəhidlərin ruhu qarşısında baş əyirik. Şəhid xalamoğlu Cabirin atası Səmid müəllimin ad günüdür, təbrik edin. Səmid müəllim, mən öz adımdan da, kollektivimiz adından da, qonaqlarımızın adından da sizləri təbrik edirəm. Allah Cabir qardaşımıza bir daha rəhmət eləsin, onun ruhu qarşısında baş əyirəm. Bütün şəhidlərin ruhu qarşısında baş əyirəm. Allah qazilərimizə can sağlığı ömür versin, söylüyürük. Bəli, digər SMS-ləri də səsləndirəcəyik, amma mütləq şəkildə bu məqamda nəfəsin ifası səslənməlidir. Duet yoxsa hələ ki tək söylüyürlər. Buyur, əzim. Olsun. Bir gülüşü var, adam eriye kış günü.
gidelimdi. Super, teşekkürler Nefes. Ve elə verişimiz başlayan andan, elə vəfanın ifası ilə başladıq. Daha sonra Nefes, daha sonra Zeynep ve fikir verirəm, boş yerə yani sevilmirsiniz. Niyə? Təkcə ifa ilə yetərli deyil. Valla yetərli deyil. Əgər, indi çoxları var da, mən verişə dəvət edirəm və yaxud da müraciət edənlər var və hətta həm söhbətdə olanda deyirlər ki, sizin də adlarınızı çəkirlər, ha, vallahi, yəni yaxşı mənada ki, necə olur, bəs təlabat var, biz nə edək, deyirəm, yaxşı, gəl oxu. Məsələn, tutaq ki, nəfəsin oxuduğunu oxuyur, dayanır yerində, oyar, oyar mənimdir, təkcə mənimdir. Axı, sən mahnını yaşamalısan, səhnə hərəkəti var, səhnədə bir, belə o 4-5 dəqiqənin içində bir şovunu göstərməlisən. Mən demirəm, belə çatdırmalısan, o sözləri çatdırmalısan, istər rəqsinlə, istərsə mimikanla, bax elə başlayan andan, Vəfanın bütün kliplərində də mən görmüşəm, elə sənin də nəfəsində onu yaratmaq lazımdır, təksə oxumaqla bitmir. Yəni, aktrisa olmaq lazımdır. Deyirəm də, 3-4 dəqiqənin içində onu yaşamaq lazımdır. Təki müğənni olmaq lazım deyil, aktrisa da olmaq lazımdır ki, onun hər bir sözündə, hər bir kəlməsində onu içdən səsləndirib, əslində onun dərsləri də var, yəni Azərbaycanda onun çox peşəkar müəllimlər var. Mən ilk başlayanda kamera ünsiyyətim, yəni mən çox utancaq təbiətli bir insan olaraq da olmuşam, ona görə kamera ünsiyyətim mənim çox bərbad idi. Kənan Bayramova müraciət elədim, orada bir dəfə verilişə çıxardı məni, dedi, daha gəlmə verilişlərə, dedim, niyə? Dedi, boşuna da sənin ora çıxmaqların, çünki sən dedi, kameraya hələ baxa bilmirsən, sən o hərəkətlər, o jestikalar, oxuduğun sözü sən çatdıra bilmirsən, sən orada nə deyirsən? Mən bir ay dərslərə getdim, amma bir ay ərzində insanların bir 3-4 ilə öyrəndiyini öyrəndim, o bir ayda mənə bəs elədi. Amma bir reallıq da var da, o loru deyil də söyləmək istəyirəm də, onun belə deyək də terminləri var, amma hər kəs bilsin də, yapışmaq məsələsi də var. Allah rəhmət eləsin, çox dəyəri, böyük, nəhəng sənətkarımıza, Nəsibə xanım Zeynalova, mən bunu Respublikanın əməkdar artisti, mənim dəyəri çox hörmət etdiyim Çingiz Əhmədovdan eşitmişəm ki, Nəsibə xanım söylüyürmüş ki, səhnədə olan adamın gərək idi kaminəsi olmalıdır, indi rus dilində söylüyürmüş də, yəni gəl-gəl deməyi olmalıdır. Rəqs eləyənləri də mən müəyyən görmüşəm də, yapışmır da. Məsələ nədir? Məsələ nədir, Mikail? İdi kaminəsi yoxdur, yoxdur. Öz içlərindəkini göstərmirlər. Kimisə kapirovqa eləyəndə, kimisə kopyalamaq istəyəndə, bəli, onu tamaşaçı qəbul eləmir. Amma öz içindəkini, özünün ürəyindən gələni göstərəndə, necə sən o olanda onu insanlar qəbul edir. Mən heç vaxt qatılmıram ki, o gözəl olmalıdır, mütləq səhniyə çıxan adam gözəl olmalıdır. Bizim sənətçilərimiz var. Heç də gözəl deyirlərdir. Yəni, baxırsan, qaş standartlara uyğun deyil, göz, cizgilər heç biri, amma çox-çox sevilirlər. Bugünkü gün də var elə sənətçilərimiz. Bəzilərdə mənə naxış deyil, amma mən ondan razı deyiləm. Həqiqətən, o deyirləri, filan kəsin naxışı var. Xeyr, elə deyil. Hələ siz gəlmədən öncə mən Vəfa haqqında onu dedim. Eləcə də, bax, Zeynəb, sənin haqqında da deyə bilərim. İllərə söykənən bizim bir münasibətimiz var ki, hər şey birdən-birə olmur, birdən-birə o əzab, əziyyət, yuxsuz gecələr, get, gəl və bunların nəticəsidir ki, bugün Zeynəbi də, Vəfanı da, Nəfəsi də bir var sevirlər, bir də var kifayət qədər sevirlər və bu sevilmək mən tam əminəm ki, illərlə davam eləyəcək. Elələri var ki, o 2 ay, 3 ayın içində bir külək kimi gəlir, gedir, o gəlib getməyi də bilirəm ki, bu 3 aya sönəcək. Amma maşallah olsun, hər kəs sizi sevir, bunun mən eşənliklərində də şahid olmuşam, efirlərdə də, bəli, gərək nə inirsənsə, içdən eləyəsən, valla, mən hərdən belə yer yəndə sağırlar, vandam, vandam, yəni mən özüm yerişim elədi, həqiqətən, gərək insan bir-birinə bənzəsin. Mikail, bizi təriflədin, təşəkkür edirəm, elə hər... Mən reallığı söylədim. Üçümüzün adından sənə təşəkkür edirəm, sənlə də bir çox toylarda, məclislərdə olmuşuq və... Bizə dediyin tərif sənə də aiddir. Sən də artıq neçə illərdir bu televiziyadasan, toylarda, məclislərdə səni də çox sevirlər. Səni də dəvət edirlər. Biz öz adımızdan da sənə təşəkkür edirik ki, o təriflərə, o sevilməyə sən də layiqsin. Əslində, tərif deyil, mən reallığı söyləyirəm. Çünki 7-dən 77-yə hər kəs bizə baxır. Mən hər söylədiyim sözün məsuliyyətini daşıyıram. Az öncə Zeynəb deyir ki, bu veriliş çox qəşəkdir. Burada çox rahatam. Həqiqətən də bu sizin, indi dedi mənə ki, burada çox rahatam. Doğrudan hamımız rahatıq. Bu sizin səmimiyyətinizdən gəlir. Qalma-qal yaratmaq istəmirsiniz. İnsanları olduğu kimi təqdim eləmək istəyirsiniz. Elə ç
çok sağ olun ki böyle bir güzel verilişiniz var. Var olun, var olun. Ve ben buradan bir daha Ervin dostumu salamlamak istedim. Senin arkasından bize bakır. Atalar demiş ya, at muraddır. Görmüşsünüz de, Zeynep ne var, bakıram atla çekecektirim. Bir gün o atı da davet edeceğim. Hazırda kısa reklam fasilemiz var. Reklamlardan sonra buradayız. Reklamlar. Ah, ayazdır geceler. Sarasan beni. Ah, kimsesiz yetmem. Yetmem, bakasan bana. Uçur başına ya. Ah, uçur başına ya. Tutasan beni, yar beni, beni. Severim seni. Ah, uçur başına ya.
seni. Teşekkürler. Teşekkürler. Mikail Həsənbəyli'den Zeynep Həsəniyə alqışlar. Tamaşaçılar adından. Eşk olsun. Teşekkürler. Zeynep, deməli. Maşallah. Yaşar Həsənov. Maşallah. Asif Həsənov. Maşallah. Fərhad Həsənov. Hay Allah, sənə Həyyam bu... Həsənov. Siz gedin evə. Zeynep qabağa. Maşallah, çox sağ olun. İnansız o qədər gözəl musiqiçilərimiz zaten bilinir də, tamaşaçılar da bilir. O qədər gözəl ifa elədilər ki, mən dayana bilmədim, çox oxudum. Yox, əslində... Yəni, ürəklə oxudum sən deyilsin, əslində bizim tamaşaçılarımızın əksəriyyəti. Demək olar ki, hər biri daha çox canlı ifalar. Çünki dəfələrlə verişimdə qonaq olmuşsunuz və orada da gələn SMS-lərdən də. Onsuz da zaten sizin o ifa etdiyimə həmişə deyirəm. Deyirlər ki, məsələn də, flankəs, deyirəm, flankəsin mahnısı birbaşa bir əziyyət çəkib o. Saatlarla, günlərlə əziyyət çəkib o mahnını ərsəyə gətirir. O mahnını da oxuyan elə bu müğənninin özüdür də. Düz deyə, bəzi müğənlilər var ki, falan, kompüter falan zədə, amma görünən dağa nə bələşi. Siz canlı da ifa edirsiniz, amma öz repertuarına aid olan mahnılar var ki, indi bütün tədbirlərdə, bütün eşənliklərində, bax bu cür peşəkar musiqiçilər olmur ki, gedirsən, musiqiçi onu təqdim edə bilmir. Mikail, mən elə sözünüzə toxunmaq istəyirəm. Bəzən biz studiyaya gedəndə, mahnı yazdıranda, aranjmançı dostumuz deyir ki, toyda olmuşsansa gəlmə oxumağa. Çünki səs o qədər yorğun olur ki, yo, və biz işdə oluruq, toyda oluruq, səsimiz həqiqətən də yorğun olur. Oxuyub çıxırsan, görürsən ki, səs qalınlaşır və danışa bilmirsən, boğazın ağrıyır deyə danışa bilmirsən. Bu da onun kimidir. Gündəlik oxumaqdan səsimiz də oradan dəyişir. Bəzən mən danışanda, indi də səsimdən hiss eləmək olar ki, səsim boğunuq çıxır. Niyə o da oxumaqdandır? Yəni, biz canlı hər gün toylarda, məclislərdə oxuyuruq. Yenə onu qeyd eləmək istəyirəm ki, yəni, studiyaya gedəndə deyirlər ki, oxumusansa, toyda oxumusansa, gəlmə oxumaq. Çünki səs yorğunsa, o bəli. Bizim bugün səsimiz açıq çıxa bilər, sabahlarım səsimiz çıxmaya da bilər. Deməyim, odur ki, Allah səsimizi əlimizdən alırsın. Hər şey Allahdandır. Səsinizə, avazınıza qüvvət söyləyirəm və... Sənin zaur bir təbrikin var idi. Kimi təbrik etmək istəyirsən? Adı necədir? Zülfəli. Ad günüdür, elədir mi? Qohumdur. Qohum adamdır. Zülfəli müəllimi təbrik edirəm. Zaurun adından da, öz adımızdan da təbriklər. Allah Zülfəli müəllim sizə ömür versin. Bu təbrik vacib idi Zaur üçün. Mən onu mütləq şəkildə bilirəm. Elvin də tamaşaçılarını salamlayaq. Bəli, bəli, Elvinin tamaşaçılarını salamlayıram. Canlıdasın. Neçə nəfər var? İki nəfər? Yoxsa... Yox, yox, yox. Adamısın da Allah var. 300-dən çoxdur. Azaldı. Məni görən kim azaldı? Yox, məni görən kim azaldı? Bəli də deyir. Deyirəm, məni görən kim azaldı? Deyir, bəli. Bu da mənim yaxşılığım. Bu da mənim yaxşılığım. İndi bax ki, o mini ötsün səndə var. SMS-lərə nəzər yetirirəm. Aşıq telli yazıb. Aşıq Telli yazıb ki, qonaqlarınızın hər birini salamlayıram və eləcə də vurğuluyur ki, burada çox var, mən yəni qısa formada həm də səs göndərib, səsi burada görək nə göndərir? Hə, Mikail, verilişim superdir. İnşallah sabah Şəkiyə gedirəm, Şəkidəyəm. İnşallah gələndən sonra bayaqdaysan, havaq gələcək. Hə, bayaqçı söhbəti deyir və vurğuluyur ki, deyir, Vəfa, sən... Xəngəl sözü vermişsən. Telli xanıma Gürcistandan gələndə orada mənə zəng vurmuşdu, toy deyirdi. Deyim, Gürcistandayım, buradan sizə nə gətirin vətəninizdən? Dedi, nə gətirəcəksin, oradan nə gətirə bilərsin? Dedim, bir ətir gətirə bilərəm. O ətir, bu ətir. Hələ Telli xanımın ətiri gəlir. Yox, amma deyir, xəngəllə bağlıdır. Və hətta vurğuluyur ki, mən qonaq çağırıram sizin hər birinizi. Nəfəsi də, Zeynəbi də, Rəfəsəni də. Mən ətirimi götürüb gələcəm bu dəfə 100%. Ətirlə xingələ gələcəklər. Bəli, digər SMS-ləri səsləndirək ki, bizim tamaşaçılar inciməsinlər yazırlar. Salam, hörməti Mikail mənim, qonaqlarınızı salamlayıram. Yardımlının Şıx Hüseynli kəndindən Orxan Ağazadə salamlayır. Hər kəs zəhmət olmasa Vəfa xanımdan görəsən o harada ifasını oxuyardı. Megabaytım yoxdur, YouTube-dan qulaq asım, qardaş, yazır.
Salam, axşamınız xeyir olsun. Çox gözəl qonaqlarınız var. Sizə Balakən rayonu Katex kəndindən yazıram. Oğlum Dondolov Vasif Carullah oğlunun ad günüdür. Təbrik etməyinizi xahiş edirəm. Təbrik etdik. Salam, hörmətli Mikail müəllim. Qonaqlarınızı salamlayıram. Zeynəb xanım canlı oxudu. Təşəkkürlər. Görürsünüzmü? Görürsünüzmü? Bəli, bəli. Salam, hörmətli Mikail müəllim. Qonaqlarınızı salamlayıram. Niyə Aleyl, hə, niyə Aleyli mahnısını oxumur nəfəs? Niyə oxumursan? Niyə oxumursan? Bax, tamaşa... Duet ortağım gəlməyibdi ona görə. Zeynəb yoldadır, gəlsin oxuyacaq. Əslində, Leyli mahnımızı çox səsləndirmişik. Yeni mahnımız var, Qara Qız. Mən Zeynəbin də razılıq olarsa o mahnını səsləndirmək istəyirəm. Mütləq şək. Dincələk. Dincələk. Aha. Salam, axşamınız xeyir, Mikail müəllim. Sizin lirikdən Seymun narahat edir. Narahat etmirsiniz. Nəfəs xanıma salamı çatdırardınız. Mahnıları çox sevilir. Təşəkkür edirəm. Gördün Qara Qız. Qara Qız mahnısını ifa etməsini xahiş edirəm. Baş üstə. Bəli. Niyə mən belə göstərirəm? Hər dəfə də bax, Aşıq Telli də bizə baxır. Telli, əgər mümkündürsə, bizim rejissorlarımız bağlasın Efirə Tellini. Reklamlardan sonra bağlayacaqlar. Deməli, ötən dəfə Aşıq Telli, həqiqət onun söz varı, şoka düşdü. Çünki mən göstərirəm. Var da, müəyyən verişlər var ki, baxırsan ki, belə də elə belə. Boş-boşuna deyir ki, SMS-lər gəlib. Faktiki göstərmək lazımdır. Telli burada olanda özü də söyləyəcək, oxunmayan 400 min SMS var idi. Ki, 400 min SMS gəldi. Bir... Və nə qədər oxumayan SMS-imiz var? Deyir ki, mindən yuxarıdır deyə hesablaya bilmirik. Bu dəqiqə Vüsal söylüyür. Oxumayan hələ SMS-lər var. Yenə yazılar, salam, hörməti Mikail müəllim, qonaqlarını salamlayıram. Zeynəb və Nəfəsdən sonuncu mahnılarını zəhmət olmasa. Bunu da göstərim, sonra deyərəm Mikail özündən. Hə, elə onları... O istəkləri nəzər alaraq Qara Qız mahnımızı səsləndirəcək. Yepyeni mahnımızı. Məqamdırsa elə səsləndirəcək. Amma belə deyək də sıralama, mən sıralamanı itirdim. Kimin? Vəfa. Məclisə dava salacaq. Söyləyirlər ki, bircə dəqiqə, söyləyirlər ki, Vəfa ilə Nəfəsin dueti var. Həmin mahnı səslənsin. Səslənsin. O zaman dinləyək, dueti dinləyək. Yox, maşapımız var. Türk mahnılarından gözəl mahnı. Maşap. Maşaplar, bəli, mahnılar yığmışıq. Onu səsləndirək. Buyur, buyur. Dilim ağzını dolaşdı. Maşapımız səslənsin. Ha, özləri dinləyir. Özünüz dinləyirsiniz, yoxsa? Elə bilim səsləri. Səhnə arxasında gedirdim. Bəli. Səsləndiririk mi? Şah değil, padişah değil.
kendini bir şey mi sandın? Ah cici kız, cicili micili giyince sen kendini bir şey mi sandın? Ah yaralar, ah o yaralar, ah yaralar içimi karalar. Ah yaralar, ah o yaralar, ah yaralar, ah. Ah yaralar, ah o yaralar, ah yaralar, içimi karalar. Süper, teşekkürler, teşekkürler. Bir şey diyeyim, bu mahnını çıkardığından ilk defa da sizin programda okuyoruz. İnşallah ki düşerli olar. Biz bu mahnını hazırladık, eziyet çekirik her bir mahnıda. Elbette. İster mən tərəf, ister duet ortağım, her birimiz yuxsuz qalırıq. Valla gece bir de görsen saat 1'de, 2'de gedirik studiyaya mahnı yazdırmağa. Ama bizim bu mahnımız çok talihsiz bir mahnı oldu maşafımız. Niye? Biz aslında qeydiləmişdik. Sadece bilmirəm hara necə haber verdilərsə, o tərəfdən Türk mahnıları olduğuna göre o taraftan bizim mahları vurdular ve icazə vermediler. YouTube'dan sildirdiler. Mikail, hansı mahnıya göre sildirdilerse o mahnını Cici Kız mahnına göre sildirdiler. Cici Kız bir tane bir mahnı var. Gör Çelik'in hareketine bakıyor. Hemin mahnıları yok. Çelik. Çelik'in haberi yoktu. Bizim Çeliklerin haberi vardı bundan. Aha. Hemin mahnıları. Bizde o sen dediğin nezarda o tırnak arasında biz o çelik değil çeliydi. Ben öz özür istirəm Vefa, ben öz kanalımda paylaşmıştım. Buna göre yani bunu qeyd eləmək istedim ki benim kanalımdan vurdular onu. Biz de o kanalı bərpa eləmək için, ora insanlar yığmaq için əziyyət çəkirik, mahnılar, kliplər paylaşırıq. Benim kanalımdan vurdular onu. Və yani orada strike var da, onu atsalar benim kanalım batar. Şikayet atsalar benim kanalım batar. Buna göre biz həqiqətən çok məyus olduq, çok pis olduq. Ama başka kanalda paylaştılar, ona hiç eləmədilər. İminli bir müddət arası keçdi. Aydın. Yani bize imkan vermediler. Ama biz bunu bir neçə vaxtı sadece toylarda, məclislərdə oxuyurduq. Ama ilk dəfə də sənin efirində oxuduq. İnşallah düşərli olar. İnşallah düşərli olar. İnşallah. Buradan istər YouTube'da qalsın, qalmasın. Ama bizə o xoşdu ki, biz əziyyət çəkmişik. Bugün də qismət oldu sənin proqramda. İnşallah əziyyətiniz itməz. Amin. Yani mən elə bildim oradan. Ama yani burada dırnaq arası da o baş verenler de mənə elə gəlir ki təbiidir. Niyə təbiidir? Yani mən bunu qəbul eləyirəm. Əvvəllər mən də çox əsəbləşirdim o şeyə. Ama sonradan baxdım ki sən demə o yazanlar hər biri yani özümdən götürürəm də o sevimli show dönemindən ki yazdılar, pozdular, sonra bir il yarım məni buraxmadılar efirə ki yani mənə də təcrübəlidir, mən neynəmişəm ki mən qeyri etik söz işlətməmişəm, mənim efirimdə çalçağır olub, qalmaqal olmayıb, kimisə ünvanından əlayıq, estağfurullah, söz işlətməmişəm. Sonradan bildim ki bunu elə bizim yaxınlar eləyir, bu sahədə olanlar eləyir. Sonradan həmin sənətkarın adını söyləmək istəmirəm, sonra çünki o ortada qalar. Yaxınlaşdı mənə, dedi ki yani adlı sanlı sənətkardır, sözün əsr mənasında sənətkardır. Dedi, mən heyrətə gəldim ki, yığışıblar bir 10-15 nəfər ki, gəlin ərzə yazaq, Mikailin verişini bağlatdıraq. Vay. Paxıllıqdır. Yo, indi nəyə görə deyirəm, əgər o vurublara sizin mahnıları ya, bu mənim üçün təbii gəlir. Çünki bu paxıllıqdır, bu götürməzlikdir. Bu günləri əgər Zeynəbdir, Vəfadır, Nəfəsdir, bunları həqiqətən hər kəs bilir, onların mahnılarını. Mən hər dəfə vurğulayıram ki, əgər uşaq, yəni 5-6 yaşında uşaq, Allah bütün balaları sağlasın, elə dünən də elə Fünhan burada qonaq idi, oğlumu çağırdım, çünki istəyirdi Fünhanı görsün, onun mahnılarını əzbər. Və indi də bilirəm ki, sizin mahnıları evdə bizim balalar əzbər oxuyursa, demək ki o mahnılar Allah bütün balaları saxlasın. Populyardır. Ona görə də deyir, ay daş atan vaxta var, daşın da öz vaxtı var. Bəli, o vaxta vədəyə baxmırıq. Çünki hər biri sevilən populyarlardır. Mən
anonsları yazır. Hərdən olur ki, mən anonsları yazıram da, səhv keçirəm. Məsələn, tanımadığım, tanış olmadığım və yaxud da sənətdə hələ bir möhürü yoxdur. Sadəcə olaraq oxumaq istəyir də gəlir. Mən çox tərəddüd edirəm ki, anonsda mən onun üçün nə mətin yazım ki, bizim İlham səsləndirir də, kanalımızın səsi də İlham. Sadəcə yazıram ki, mahnıları ilə gəlib. Amma bugün o qədər alternativ variantlar var idi ki... Ya çünki yox. Çox alternativ variantlar var idi ki Vəfaya, Zeynəb sənə nəfəsə ki bir çox sözlər var. Bayaq dedim o yapışmaq. O sözlər, o səhnədə olmaq və tamaşaçı sevgisi, rəğbəti sizə həqiqətən hopur. Və beləcə də davam eləyin. Heç kəsə qulaq asmayın. Buradan vurdular, siz buradan başlayın. Buradan vurdular, buradan. Valla dayanmaq yoxdur. İrəli. Əksinə güc verirlər onda. Bəli, Allah açan qapını o çəlikli bəndələr bağlaya bilməz. Bəli, bəli. Elə bildim, çəlik eləyib, zəng eləyib. Yox, çəlik deyək, yoxdur, bizim çəliklərin işidir. Bizim çəliklərin işidir, çəliyin işidir. İkinci dəfə də bizim nəfəslə də başımıza elə bir şey açmaq istəyirdilər. Amma şükür Allah ki, biz qabaqçadan həll elədik. Çox şükür, çox şükür. Çox sağ olsunlar, təşəkkür edək. Musiqimizə nəsə demək istəyirdilər, o da gördülər ki, olmaz. Və onu da vurgulayım, çünki nəfəs müdaxilə elədi, yaxşı mənada, yəni öz sözünü vurguladı. Amma mən ifadan sonra bunu söyləmək istəyirdim. İndi söyləyim, Zeynəbin ifasını dinləyəcəyik. Allah bu mehribansılığınızı pozmasın. Mən o qədər mimikalar görmüşəm ki, biri ifa eləyir, o biri paxıldaxı. Yəni, müğənilərdən söhbək edir, sənətçilərdən də. Biri telefondan oynayır, amma əslində telefondan işi yoxdur. O, onu götürmək istəmir. Qarşındakı uğurunu götürə bilmək istəmir. Bir-birinizin uğuruna o qədər sevinirsiniz ki, Allah şahiddir ki, qəlbən sevinirik. Mən demək olar ki, üçümüzün adına deyə bilərəm ki, bəli, biz qəlbən sevinirik. Çünki Allah hamının öz uğurunu özünə verib. Hər ən öz kəsası var. Birində böyük, birində kiçik, birində çox balaca. Və onunla razılaşmalıyıq. Biz onunla da razıyıq və sonsuz şükürlər olsun Allah'a. Allah hər kəsin şansın versin, ruhsun versin, Zeynəb oxusun. Gəlsin. Bəli. Oxuyum da mən. Oxu. Telefonun oynamayın, sonra deyərlər. Thank you.
kısa reklam fasiləsi var. Reklamlardan dərhal sonra Fərhad sizdən gözəl ifa ilə qayıdış edəcək. Odur ki, ekrana balaca da yaxın əyləşin. Reklamlardan sonra yenə buradayız. Senin hasretinden, senin hasretinden çöllere düşmüşüm. Senin hasretinden, senin derdinden çöllere düşmüşüm, haberin var mı? Çıkabilmeyirem el arasına. Dillere düşmüşüm, dillere düşmüşüm.
Teşekkür ederim. Nefesten canlı canlı ifa. Bir daha teşekkürler her birinize ve məqamdır ki sponsorlar hakkında yerə məlumat verin. Biraz bundan öncə Oyal hakkında söhbət açanda dəftəri və rəsim albomunu xüsusi vurğuladım və əlimdə gördüyünüz su qabı, şirə qabı bizim baralarımız əsasən də ibtidai sinifdə oxuyan baralar üçün nəzərdə tutulub Oyaldan təqdim olunur və üzərində Azərbaycanın cizgi filmlərinin obrazı var. Açılıb bağlanmağı da çox rahatdır ki, bizim baralar tənəffüs zamanını rahatlıqla istifadə edə bilsinlər Oyaldan təqdim olunan şirə qabı. Necə? Su qabı istəyirsiniz yoxsa? Mən o su qabıya çox həssasam. Çünki ibtidai sinifə gedəndə indi hər bir kəsin çətin zamanları olur. Bizdə çox çətin idi. Həmişə ondan istəyirdim. Görürdüm ki, sinif yoldaşlarım da var, amma məndə yox idi. Yəni, indi onu gördüm, yadıma düşdü. İftiyaz sinif vaxtlarım yadıma düşdü ki, yəni ondan istəmişəm, olmuyubdu. Elə, məndə də heç nə olmuyub, amma Oyal sağ olsun. Bizim uşaqlığımızı yada salır. Mən də bugün uşaqlığını yada salaram. Bir anlıq getdim birinci sinifə. Ev yox, verişdən gedər də mən sənə təqdim edərəm. Allah bütün balalara amin, amin. O su qabıdan qismət eləsin. Amin. Və hələ qələm qabılar da var ki, Oyalın təqdim etdiyi qələm qabıya baxın. Bax, dayanaqlıdır, yəni masa üzərində rahatlıqla dayanır. Qələmlər, pozanlar da yerləşir. İçərisində eyni zamanda DSB-yə dərin təşəkkürlər, bəli. DSB bir dünya brendidir, elektrik məşət avadanlıq içərisində DSB bir nömrədir ki, Sədərək Ticarət Mərkəzi, Şirniyyat Bazarı sıra 19-un girişi mağaza 162-163 ünvanında DSB-dən təqdim olunan hər bir elektrik məşət avadanlığını yüksək keyfiyyətlə və zəmanətlə əldə edə bilərsiniz. Və onu xüsusi vurgulayacağım ki, DSB-də həm toptan, həm də pərakəndə satış mümkündür. DSB.Azərbaycan Instagram səhifəsi var ki, ora daxil olub, daha da doğrun şəkildə məlumat əldə edə bilərsiniz. 070-777-0303 telefon nömrəsi aktivdir. Və bu məqamda SAS düzümünə görə ulduzların seçimidir. Sulduz İmanlıya dərin təşəkkürümü bildirmək istəyirəm ki, bir çox tanınmışlar. Nə deyirsən? Saç düzüm, bəli, bəli. Elvin, səni də aparacam. Elvin neçə vaxtı deyir ki, apar, apar mənə, aparacam səni də. Sulduz İmanlıya dərin təşəkkürlərimi bildirmək istəyirəm. 055-210-39-15 nömrəsi aktivdir. Sulduzun çalışdığı ünvansa Platin Studiyadır. Platin Studiya Tenis Akademiyasının yaxınlığında yerləşir. Azadı metro stansiyasının elə yanındadır. Təşəkkürlər Sulduz İmanlıya. Bəli, təşəkkürlərimiz bu qədər və sırada yenə bir-birindən gözəl ifalar var ki, Vəfa xanımın növbəti bir ifasını eşidəcəyik. Buyur, əzizim. Sağalan yaralar.
Ay gözlərimin işığı düşmə gözümdən aşağı uçurum durur hala. Bu arada senle geçen günlerin adım koydum ben derin geç sağalan yaralar. Teşekkürler ve hazırda yine kısa reklam fasiləsi var. Reklamlardan sonra yine güzel ifalarla davam edeceğiz. Reklamlar. Bəli. Çox təşəkkür edirəm. Musiqiçilərimiz də alqışlarla qarşılayır. Zaur, deyəsən ürəyiniz oldu. Maşallah. Bəli. Zaur oxuyur. Zaurun yaxşı oxumağı da var. Bəli, bəli. Eşq olsun. Yepyeni mahnılardır və yepyeni mahnılarımız da olacaq. İnşallah. Vəfə xanımdan da, Zeynəb xanımdan da. Bəli. Bir-birindən gözəl, uşaqların da, böyüklərin də sevimli mahnılarını inşallah sizlər üçün səsləndirib hazırlayacaq. İnşallah. İnşallah. Və təbii ki, bizdə
sevə-sevə təqdim edəcəyi bilirəm ki, böyük rəğbət hissi ilə tamaşaçılarımız sizə baxır, sizi dinləyir. Həmişə olduğu kimi baxan gözləri var olsun, yazan əlləri də var olsun ki, baxıram SMS-ləri yazıblar, amma istəyirəm ki, daha çox zaman ifalara ayıraq ki, o ifalarda necə ki, söylədiyim kimi zövq alırlar. Bəli, və maşallah olsun, yenə SMS-lərimiz var. Bir iki SMS-i də səsləndirək, daha sonra Vəfa xanımdan canlı ifanı dinləyəcəyik. Salam, Mikayıl qardaş, necəsiz? Sizi və qonaqlarınıza Tovuz rayonunun İbrahim Azıbı kəndindən salam deyirəm. Vəfa xanımdan xahiş edirik, mənə bir kəlmə denən oxusun. Amma oxudun, oxudun, bəli. Axşam xeyir, Hacı Qabuldan Sadiqdir, xahiş edirəm. Vəfa xanımdan qızım manısın, oxusun. Gələn dəfə inşallah. Salam, gözəl aparıcı Mikayıl müəllim. Bu üç gözəl xanımı salamlayırıq. Hacı Qabulu Meyniman kəndindən izləyirik. Fatihdir yazan. Təşəkkürlər. Salam, Mikayıl bəy, axşam xeyir. Gələn qonaqlarınızı salamlayıram. Sizdən xahiş edirəm, nəfəs xanımdan leyli manısı. Leyli, bu istəyirlər də sonra. İnşallah, inşallah. Belə deyək də, bir verişi də sözsüz, gələn dəfə deyirəm, elə hər üçünüzü də dəvət eləyəcəm. Mən salamlayacam, bax belə danışa, salamlayacam ki, salam örmətli tamaşası var. Sonra ard-arda mahnılar, ard-arda mahnılar ki, bizim deyəndə bizim qapı qonşumuz var. Mikrofonu. Nəfəs xanım, Vəfa xanımla da, sonra Nəfəs xanım mənlə də gözəl duetlərimiz var. İnşallah ki, qismət olsun, ilk sənin verilişində səsləndirək. Sən heç adımızı çəkmə, özümüz gələcək. Sən özünü qonaq kimi hiss eləyərsən bu verilişdə. Adı lazımdır. İşarələrlə, pantomima. Belə eləyərsən. Bildim də. Mən arifəm də, işarədən qanaram. Yox, o işarəni mən çox işarələrim. Nəysə, dəyəmə, üstün örtü. Salam, örmətli qonaqlarınızı salamlayın mənim adımdan, Mingəçevir şəhərindən yazıram, Elnurdu yazan. Salam, Mikayıl müəllim, çox möhtəşəm qonaqlarınız var. Xahiş edirəm, Goranboy sakinlərinə salamını çatdırın. Goranboy rayonunun Goran qəsəbəsindən salamlar olsun hər kəsə. Bəli. Mikayıl, o yazanlardan biri də mənim ailəmdir. Yəqin ki, İcazə versəniz, mən də bunu qeyd edeyim. Bayaqdan o qədər yazırlar mənə. Xalalarım, dayım, nənəm, hamı oturub ekran qarşısında bizə baxırlar. Yazırlar, hər üçünüz çox gözəl görsənirsiniz. Buradan hamısını salamlayıram, doğmalarımı, anamı və nənəmi, dayımı, xalalarım. Fərq etməz, bizə baxan bütün tamaşaçıları salamlayıram, ailəm də onların içində. Allah var eləsin, baxan gözləri var olsunlar. Bütün əzizlərin, doğmaların, bizi tanımayanlar da var. Tanış olmadığımız tamaşaçılarımız da var ki, onlar tamaşa edirlər və bilirəm ki, bu verişə də sevə-sevə tamaşa edirlər. Axşamınız xeyir, Mikayıl bəy, adım Səadəti, Şamaxıdan sizi izləyirik. Qonaqlarınıza çoxlu salamlar. Əleyküm salam. Salam, axşamınız xeyir, Mikayıl müəllim, hər birinizə Füzulidən salamlar olsun. Təşəkkürlər, təşəkkürlər. Soğan var, kartof alarsan gələn. Yox, bu evdəndir. Bəli, davam edirik. Davam edirik. Nə qədər zamanımız var? Var zamanımız. Odur ki, Vəfadan canlı ifanı dinləyək. Buyur, Vəfa. Sağım yalan, solum yalan. Gedən yalan, dönən yalan. Senin kimi, senin kimi? Sağım yalan, solum yalan. Giden yalan, dönen yalan. Döndüm baktım dünya. Senin kimin,
açarım arız yar değdi. Elim kimi, elin kimi, saçlarım arız yar değdi. Elim kimi, elin kimi, ben o rüzgarı tanırım. Gül kokulu tenin kimi, ben o rüzgarı tanırım. Gül kokulu tenin kimi. Sağım yalan, solum yalan, giden yalan, dönen yalan. Döndüm baktım her şey yalan. Senin kimi, senin kimi. Aşık sen.
Moskova'dan canlı canlı ifa, teşekkürler yorgun olmasına, yuxsuz olmasına bakmayarak. O kadar güzel ifa elədi ki musiqiçilər. Biraz özümdə güc topladım, az da olsa oxumağa çalışdım. Qüsurum varsa özürlü say. Gəti, gəti, qüsur yoxdur. Var olsun qardaşlar instrumental ansamblı və başda Fərhad mənim dəyəri dostum, qardaşım. Həyat qardaşımdır, sirdaşımdır. Var olsun dəyəri kollektivin hər bir üzvü. Heybət də, Xəyyan da, Səyyad da, Zaur da, Yaşar da, Asif də və başda təbii ki Fərhad Tufan olmaq şərti ilə bir də Fərhad, hə? Heybət söyləyir ki, bir də. Zamanımız nə qədər var, dostlar? Aydındır, aydındır. Amma istəyirəm ki, bu məqamda yenə dərin təşəkkürlərimi bildirəm. Çünki hazırda prodüserlər mənə məlumat verir ki, artıq 10 mindən çoxdur oxunmayan SMS-lər. Onsuz da veriş bitərindən sonra bizim prodüserlər o SMS-lərə baxır. Çünki zənglər də söyləyirlər ki, var, amma yəni bağlantıya görə bir balaca, yəni çox zənglər var. Var olun, hər biriniz, yazan əlləriniz var olsun bir daha, baxan gözləriniz var olsun. Mən valla hər verilişdən sonra səhərsi, belə deyək də, yolda, izdə, hərəkət eləyəndə, o görənlər ki, söyləyirlər ki, bax, dünən Mikayl, verişə baxdım, verişi anbağın dəqiqə və dəqiqə izləyirlər, verişdə nə baş veribsə, ona hətta, belə deyək də, hərdən olur da işarə edirsən müəyyən operatora deyək sonra ona qədər deyir ki, Mikayl, sən dünən bu cür etdin. Bu da onların daha diqqətli baxmasından irəli gəlir, var olsunlar. Çünki bizə baxmasalar, hay sən danış. Bəli. Bəli. Mən indi mesaj gəldi mənə. Doğulduğum Tərtər rayonunu salamlayıram buradan. Eşq olsun. Çox yazırlar oradan mənə. İndi hal-hazırda mesajlarda gördüm. Gözümə dəydi. Ona görə buradan qeyd eləmək istəyirəm ki, məndən inciməsinlər. Çünki ora mənim doğulduğum yerdir. Tərtər rayonunun bütün məni izləyən hər kəsə buradan öpürəm, hər kəsi bağrıma basıram, salamlayıram. Var olsunlar. Azərbaycanımızın hər tərəfindən bizə tamaşa edirlər. Saatı təzə almışsan, yoxsa? Hə, saatı göstər, saatlıdan. Bəli, bəli. Əlbəttə, həmişə olduğu kimi Saatlı, Sabirabad, Şirvan, Hazqabuldan bizə tamaşa eləyirlər. Eləcə də Beyləqandan, Füzulidən, Azəbədidən, hər tərəfdən, Tovuzdan, Masallıdan, bütün bölgələrdən bizə tamaşa edirlər. Odur ki, var olsunlar. Valla, mən hər dəfə söyləyirəm ki, hay burada danış. Amma o reyting göstəricisi, eləcə də mənim üçün ən böyük reyting göstəricisi odur ki, veriş bitəndən sonra o haqda danışırlarsa, demək ki, o verişi aparmağa da dəyər, o verişə dəvət etdiyin qonaqların oxumağına da dəyər. Mən bugün veriş hələ başlamamışdı, tam məsuliyyətimlə söylədim ki, musiqiçilərə dedim, baxarsınız ki, bugün də həmişə olduğu kimi tamaşa edəcəklər və illa ki, bugün Elvinin ayağı çox yüngüldür, Elvin gələndə hər şey gözəl olur. Amma mən səndən bir qardaş kimi, dost kimi xahiş edirəm. Gələn dəfə atı da gətir. Mütləq şəkildə. Bəli. Dəyərli tamaşaçılar, mən sizlərlə bu məqamda sağollaşacağım. Amma bu hələ yekun deyil, verişimizin sonu deyil. Yekunda yenə Nəfəs və Zeynəbin gözəl ifası səslənəcək. Mən təşəkkürlərimi bildirmək istəyirəm. Nəfəs, sənə əzim, var ol. Çünki bilirəm ki, necə böyük şövqlə gəlirsən, mən hər dəfə dəvət edəndə, istərsə digər televiziyada olan proqramında da, eləcə də burada da gözüm üstə yerim var, valla. Təşəkkür edirəm, Mikayl. Allah sənin kimi aparıcıları qorusun ki, bizə zamanında da dəstək olmuşsunuz, indi də dəstək olursunuz. Çox təşəkkür edirəm sizlərə, musiqiçilərimizə, bizlə bərabər burada gözəl abu-hava yaratdıq. İnşallah ki, bizi izləyənlərin zövqücə olubdur. Təşəkkür edirəm. Nə vaxt, necə lazım olsa belə həqiqətən də sizin qulluğunuzdayım. Təşəkkürlər, buna şübhəm yoxdur. O hörməti sizdən görmüşük, sonsuz da hörmətimiz. Çox sağ olun. Təşəkkürlər və vəfa, var ol. Sağ olun. İki qat, üç qat təşəkkürlər. Çünki bilirəm nə qədər yorğunçuluq var, vurğuladım, təkrarçılıq olmasın ki, sən uzun bir yolu qət etmirsən, gəlmirsən. Ki, gecə yarısına qədər oxumusan, sonra yol var, yol gəlmək var, bilirəm. Təşəkkürlər, əzizim. Mən təşəkkür edirəm, çox sağ olun. Siz özünüz də çox səmimi insansınız, sizin tamaşaçılarınız da çox səmimidir. Baxan, izləyən, vaxtını bizə ayıran hər kəsə təşəkkür edirəm. Təşəkkürlər. Zeynəb, nə desəm azdır, valla azdır. Valla. Elə mən də nə desəm azdır. Çünki o sənin o münasibətin ki var.
O seninki o belə deyək də proqramdan kənarda biz həm söhbət oluruq. Əlbəttə. Bu səmimiyyətinə görə təşəkkürlər, dostluğuna görə təşəkkürlər, gəldiyinə görə də bir təşəkkürlər. Mən sənə təşəkkür edirəm. Mən aparıcı kimi baxmıram sənə. Əlbəttə. Çünki sən çox gözəl bir insansan və çox gözəl bir dostsan mənim üçün. Əsas mənim üçün odur. Sonrası tamaşaçılar üçün, səni sevənlər üçün bəli sən aparıcı kimi bir nömrəsən. Amma mənim üçün sən dost kimi çox gözəl insansan və hər kəsə də dəstək olmuşsan və vaxtında, zamanında da mənə çox dəstək olmuşsan. Bir çox qapılar açıq bağlı olanda sən mənə qapını açmışsan və sənə çox təşəkkür edirəm və bilirəm ki, indi də yenə o proseslər baş verir və bir çox insanlara, müğənnilərə, sənətçilərə o qapını açırsan və Allah sənə hər zaman istədiyin qapını sən üzvə açıq qoysun. Təşəkkürlər. Çünki sən çox gözəl insansan. Çox sağ olun. Təşəkkür edirəm musiqiçilərə. Və bu günə qədər bunu söyləməmişdim. İnşallah hazırlıq gedir. Necə ki, o tamaşaçı ilə var idi. O gözəl. Yenə MTV-də, özü də digər proqramda təxminə bir 114 nəfəri tamaşaçı yeri var idisə, burada onun iki qatı olacaq. Oy, maşallah. Olsun. Bəli, hazırlaşırıq yavaş-yavaş. Bəli. Sağ olun, salamat qalın, dəyərli tamaşaçılar. Növbəti bir ifa səslənəcək Nəfəs və Zeynəb birliklə. Buyursunlar. Gəldik.
Oyal Mektebli Levazimatlarının DSP Elektroniksin sponsorluğuyla akşamdan akşama bitti.